Salam dəyərli Az Astro izləyiciləri. Bugünkü mövzumuz kosmonavt olmaq barəsindədir. Sizə xoş seyirlər. Kosmonavtlar kosmik tədqiqatlarla məşğul olan insanlardır. Kosmonavtların vəzifələrinin kosmosda etmələri lazım olan şeylərlə məhdudlaşa biləcəyini düşünə bilərsiniz. Bununla birlikdə bu insanlar kosmonavt olmamışdan əvvəl uzun və çətin bir təlim dövrü keçirlər. ABŞ və Rusiya kosmik tədqiqatlara gəldikdə əsasən ağla gəlsələr də, Avropa Kosmik Agentliyi, Yaponiya Kosmik Tədqiqatlar Agentliyi və Kanada Kosmik Agentliyi kimi müxtəlif ölkələrin kosmik tədqiqatları üçün məsul təşkilatlar kosmosa kosmonavtları da göndərirlər. Buna görə bir kosmonavt olmaq şərtləri ölkədən ölkəyə fərqli ola bilər. Kosmonavt olmaq üçün ən azı mühəndislik, təməl elmlər, fizika, kimya, biologiya, riyaziyyat və informasiya texnologiyaları üzrə bakalavr dərəcəsi olmalıdır. Əksər kosmonavtların bu sahələrdə magistr və ya doktorluq dərəcələri var. Kosmonavtlar kosmosdakı sərt şərtlərə, yəni çəkisiz mühit şəraiti, ani təzyiq dəyişikliklərinə tab gətirə bilmək üçün fiziki və psixoloji cəhətdən sağlam olmalıdırlar. Kosmonavtların sahib olduqları xüsusiyyətlər kosmosda yerinə yetirəcəkləri vəzifələrə görə dəyişə bilər. Məsələn, kosmik gəmilərə və beynəlxalq kosmik stansiyaya göndərilən kosmonavtların müəyyən bir uçuş vaxtı təcrübəsi olmalıdır. Məsələn, NASA-da ən azı 1000 saat kapitan pilot təcrübəsinə sahib olmaq tələbi var. Bundan əlavə, görmə kəskinliyi 20-də 20 olmalıdır. Müəyyən bir ölçüdə bir cisim 20 fut məsafədən təxminən 6 metr məsafədə görünə bilər. Qan təzyiqi oturma vəziyyətində 140-a 90 mm civəz tunundan çox olmamalıdır. Və hündürlüyü 1 metr 60 cm, 1 metr 90 cm arasında olmalıdır. Kosmonavtların beynəlxalq kosmik stansiyada işləyərkən İngilis və Rus dillərini yaxşı bilmələri üstünlükdür. Kosmonavtların ümumiyyətlə hərb sahəli olduğu düşünülsə də, əslində kosmonavt olmaq üçün belə bir tələb yoxdur. Kosmonavt olmağın əsas şərtlərini təmin edənlər müraciət edə bilərlər. Müraciətləri qəbul olunan namizədlər bəzi psixoloji və fiziki testlərdən keçdikdən sonra görüşürlər. Bu mərhələləri keçən namizədlər intensiv təlim proqramına başlayırlar. Təlim prosesi NASA-da təxminən 2 il çəksə də, ESA kosmonavt namizədlərindən 40 aylıq bir təhsil müddətini başa vurmaları tələb olunur. ESA-nın əsas təhsili təxminən 16 ay davam edir və kosmonavt namizədləri aerodinamik, çəkisiz ətraf mühit araşdırmaları, beynəlxalq kosmik stansiyadakı sistemlər və robot tətbiqləri mövzusunda təlim alırlar. Təxminən 1 il davam edən qabaqcıl təlimlərdə ICC və Soyuz kosmik gəmilərinə ekipajları və materialları ICC-yə daşıyan fərqli modullardan necə istifadə etməyi və idarə etməyi öyrənirlər. Bundan başqa kosmonavtlar da müəyyən bir tapşırıq üçün xüsusi təlim ala bilərlər. Sizlər bu videoda kosmonavt olmağın şərtləri, kriteriyaları və bu işi təmin edən təşkilatların verdiyi təlimlərdən tanış oldunuz. Bu işlə maraqlananlar və bu işə girmək istəyənlər üçün müraciət linklərini açıqlama hissəsinə qoymuşam. Gələcək videolar üçün kanalımıza abunə olmağı, videolarımıza like atmağı unutmayın. Gələcək videolarda görüşmək üzrə, sağ olun.